148 min manatla satışa çıxarılmış. 2 mərtəbə, 4 otaq. Birinci mərtəbə qeyri-yaşayış, yəni qaraj kimi istifadə olunur. Xarici görünüşü ağlay daşlarla döşənilib, sənəd fərdi yaşayış, xüsusi mülkiyyət çıxarış. Nəzərinizə çatdırım ki, dəyərli izləyicilərim, qiymətdə endirim olunacaq 148 min manat deyilməyinə baxmayaraq, yer isə istədiyiniz, axtardığınız bir ərazidir, ünvan idealdır. Bax, bu pəncərələr, bax, görürsünüz, bu evin naves hissəsidir. Yəni pəncərələr ev pəncərəsi deyil ki, həyəti görsənə. Bax, görürsünüz, ətraf görünmür. Yəni ətrafdan ev görsənmir. Avtomobillər daxil edin, köməkçi otaqları var. Ünvan da ki, Xırdalan dairəsini keçdiniz, gəldiniz, Masazıra düşmürsünüz. Bakı-Sumqayıt şosesini keçdiniz. Gəlirsiniz 10 nömrəli məktəb, yeni poliklinika və Saray Novxanı yoluna düzəldiniz, təzə yol. Birinci radarın altından sağa, Yeni Bakıya gələn yol və yaxud Yeni Bakının yanından da gələ bilərsiniz. 148 min manat deyilməyinə baxmayaraq endirim olacaq. 4 otaqdır. 1 qonaq otağı, 3 yataq otağı, mətbəx və sanitar qovşaqdan ibarətdir. Xarici görünüşü ağlay daşlarla döşənilib, qoşa daş evdir. Keyfiyyətindən qətiyyən narahat olmayın. Evimizə baxış keçirməyiniz üçün 070 330 90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.